20-ci dəfə fərdi yaşayış evi yanıb. Hadisə gecə 2 radələrində Xiyabani küçəsində yerləşən Qarayev Nazim Umudoğluna məxsus evdə qeydə alınıb. Naməlum səbəbdən evdə yaranan alov qısa müddətdə güclənib. Hadisə zamanı evdə heç kəs olmayıb. Yanğın baş verən əraziyə İmişli rayon yanğında mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Alov söndürülüb. Ümumi sayısı 60 kvadrat metr olan 2 otaqlı evin üst örtüyünün 30 kvadratı yanıb. Evin qalan hissəsi və ev əşyalarının bir çox qismi yanğında mühafizə edilib. Həmçinin yanğının ətraf əraziləri keçməsindən qarşısı alıb. Hazırda yanğının baş vermə səbəbi araşdırılır. Cəbir Məmmədov, Səs TV, İmişli. 40 il nədir, 50 ilə evi məyəndir. Mən də gördüm.